Kapıdan belə tutmuşdum. Məni qaldırdı, bax belə yerə qoydu. Biri dəydi bu omamdan. Biri də ki, qırışıya dəydi. Alçaqdan girən qəlpələr bunu ancaq aynanın ağzında tutdu davamını, baldırını. Nə işlər görürüm ki? Mən bu kənddə işləmişəm 18 tütünçüm var idi. Tütün bir şey. Oğlu kızı olmayana baxırıq. Mən açıqdım. Mən sənə deyim, mənim neçə yaşım var, mənim ailəmindən sorumlu. Ateşin təsirinə məruz qalan kəndlərdə mülki şəxslərin qorunması istiqamətində Beynəlxalq Qızıl Xaç Komitəsi ayrı-ayrı fərdi evlərdə qiymətləndirmələr keçirdir və həmin ailələrin qorunması istiqamətində ölçü işləri apararlar. Sen dersin güzel. Gel şuraya. Bu təhlükəli vəziyyətdə işləmək, şagirdləri dərsə davamiyyətini təşkil etmək olduqca çətindir. Məsələn, lap əvvəllər müharibə şəraiti olmayan dövrlərdə bu bina kiçik olsa da burada iki növbəli olub. Buraya gələr, buraya gələr. Buraya gələr. Buraya gələr.